Ağani Elnarə Xəlilova uzun müddətdir qalmaqal yaşadığı Azərbaycanın xalq artisti Röya Ayxanla bağlı paylaşımı ilə diqqət çəkib. Doğru Xəbər Magazin Axşam Aza istinadən xəbər verir ki, sənətçi həmkarının yaxın günlərdə konsert verəcəyini yazaraq onun ünvanına təriflər yağdırıb. Elnarə Röyaya uğurlar arzulayaraq dəstək olub. Məlumat üçün qeyd edək ki, W Trio qrupunun keçmiş salisləri uzun müddətdir qalmaqal yaşayır. Son günlər isə Elnarə Xəlilova Röya ilə bağlı qalmaqallı açıqlamaları ilə diqqət çəkib. Röya isə onun ünvanına Instagramını mənə həsr edib sözlərini söyləmişdi.